İlin hər günü baxımlı, gözəl görünmək hər bir xanımın istəyidir. Amma özəl günlərdə bu gözəlliyə gözəllik qatmaq çox vacibdir. Saç düzümü, fərqli və cəlbedici libaslar və aksesuarları tamamlayan əsas element isə təbii ki, makyajdır. Biz də bugün 2023-cü ilin dəbdə olan makyaj nümunələrindən bəhs edirik. Bu mövzuda müsahibimiz isə stilist, vizajist Xəyalə Quliyevadır. Yaş ənlikdən, yaş göz tenlərindən istifadə etdik. Çox incə, zərif, amma dolğun bir makyajlar dəbdə idi 2023-cü ildə. Göz makyajında isə dağınıq liner tipli makyajlar çox dəbdə idi. Çox qabaqdan qalın liner çəkcək, xanımın gözünün forması itəcək. Amma biz onu künçdən yayılmış bir liner effekti versək, xanımın gözü daha da gözəllik önə çıxacaq. Bir kiprikdir, bir də tonun dəriyə gözəl oturmasıdır. Tonalinin üzə gözəl oturması üçün dəri təmiz olmalıdır. Dəri makyajı hazırlanmalıdır. Dəri tipinə uyğun bazalar istifadə edirik. Bu mat baza ola bilər, pora üçün baza ola bilər, nəmləndirici baza ola bilər. Dərini əgər biz tərtəmiz təmizləmiriksə, dərini makyajı hazırlamırıqsa, ən bahalı bazalardan istifadə edin. O tonali pürüzsüz qalmayacaq üzünüzdə. İndi bu xanımın üzünü biz nə arıqlatmayacaq, nə yumrulaşdırmayacaq. Bu xanımın öz üzünü önə çıxartmaq üçün üz kontrolaması edəcək. Xəyalə xanım, bəs yeni il əyləncələrinə, ziyafətlərinə hansı makyaj növü daha uyğun hesab edilir? Üzü quruluşuna nə yaraşırsa, o trenddir. Parıltılı bir makyaj edəcək, yaş effektli bir makyaj olacaq, həm zərdən istifadə edəcək, çünki bayram abı havasını yaratmaq üçün. Hətta qaşlardan istifadə etmək olar, göz üstünə xırda qaşlar qoymaq olar. Qaşı çox rəngləmədən, çox tüpləşdirmədən qaşları darayırıq. Təbii qalırsa, o makyaj sadə və gözəl görsənəcək. Yeni ləbi havasına uyğun qırmızı dodaq boyası seçdik. Elə xanımlar var, qırmızı heç vaxt çəkməyiblər, qırmızı biraz risk eləmirlər. Ona görə əvəz etmək olar, çox solğun yox da, biraz qırmızıya yaxın tonlar var. Xanımımız hazırdır yeni bayramına. Əsil bayram abı havası. Paltarlarımızda işləmələr olduğu üçün, dodaq boyası və biraz zərli falan makyaj, dolu makyaj olduğu üçün sadəliyin üstünlüyünü saçlarımıza verdi. Çünki öndə makyajımızdır.